Salam dostlar, xoş gördük sizleri. Bugün iki otaqdan ibarət bütün əşyaları ilə birlikdə ev satışa çıxardırıq. Elektronika və mebel daxil bütün əşyalar satılarkən evdə qalacaq. Kupçalı, tam təmirli bir evdir. Bugünkü gündə təcili satıldığından qiymət çox ucuz qoyulub. Demək, mətbəx mebeli görürsünüz. Qazı, aspiratoru, paltaryan, soyuducu, televizor, yataq dəsti, stol, stul. Yəni, hamısı təzə, dəyərli, bahalı əşyalardır. Evdən çıxacaq bir əşya var, o da ki, divan. Görünən divan çıxacaq, qalan bütün əşyalar qalacaq. Demək, evin yerləşdiyi yeri haqqında məlumat verim. Yerləşmə yeri çox ideal bir yerdədir. 119 nömrəli marşrut dayanacağından cəmi 30 metr məsafədədir. Yerləşdiyi yer tam quru bir yerdir. Qaz, su, işıq hər biri daimidir. Mərkəzi kanalizasiya sistemi var. Demək, evin padvalı da var, haradasa 70-80 santı padvalı da var, quru. Burada evin yataq otağıdır, gördüyünüz kimi geniş ölçüdə, tam dolu vəziyyətdə bir yataq otağıdır. Qoşadaş tikilib. Dostlar, xırdalan masazır Abşeron ərazisində hal-hazırda fəaliyyət göstəririk və qısa zaman ərzində fəaliyyət göstərməyimizə baxmayaraq, bizim kanalı izleyen dostlarımızın, müştərilərimizin rəğbətinə etibarını qazanmışıq. Siz də öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Operativ şəkildə fəal, dürüst xidmət göstərə biləcək əməkdaşlarımız var. Yəni, düzgün seçim etmək istəyirsinizsə və xırdalan masazır Abşeron ərazisini tanımırsınızsa və bu əraziyə bələd deyilsinizsə, bizimlə əlaqə saxlayın, sizlərə tam yaxından köməkliyi göstərək əmlak məsələlərində. Evin həyəti ilə hal-hazırda tanış oluruq. Baş hissədə görürsünüz, pitmintqan yeri, banka, balon yığmaq üçün belə bir yer düzəldilib və giriş hissədə naveslə, bax, naveslə bağlanıb. Belə giriş hissəsi var və bu görünən qapı isə evin həyətinə daxil olmaq üçün qapıdır. Evin sanitar qovşağı da gördüyünüz kimi aksesorlarla təchiz olunub, tam işlək vəziyyətdədir. Dostlar, evin qiyməti 35 min manatdır. Tələb olunan məbləğ 35 min manat. Sağ olun, salamat qalın.